İcra hakimi gönderdi. İcra hakimi gönderdi. Nazirə kabinetin qərarı deyil, pandemi ilə əlaqədar ümumiyyətlə yoxdur. Niyə sən 2 kilo margarinlə ölürsən? Biz maddi köməkli göstərəcəyik sizin yanar o. Kəndimizə hörmət edirik. Xahiş edirik. Her şey olmuştu, olunmuyordu, olunmuyordu. Taklar koya, kime ne olmuştu? İçi ben karşı, ayıp takır. Ayıp takır. Kasım ailediler. İçi ben karşı fak koyayım ki şehirlerden şehirden yardım olur. Ayıp takır. Bestiriz de. Bu kadar uzun var. Niye? Neye göre ki? Sebebini de göre. Gətir verginə, nə lazımdır cəmaatə elə. Dövlətə borcu deyiləmək. Dövlətin borcu deyiləmək. Eləyir, artıq balası ilə də eləyir. Ayıbdır, siz kirgin. 2 kilo yardır, hörmət. Hörmət elə olmur. Hörmət dəyər verilməlidir. Şokolağa qoyulub qaziyə bu hörmətlidir. Xoş.